Azal arenada şüvelanda. Komandalar artık meydana çıktılar ve qonaqlar ənənəvi olarak meydan sahiblerini salamlayır. Birbirine yakın renklerdi. Sadece Sumqayıtın giydiği format tünt göy renkleri. Ve heyetler, aziz tamaşaçılar. Azalın heyeti kapını Agil Məmmədov koruyor. 24 Emin Cəfər Quliyev, 18 Ruslan Əmircanov, 5 Kamil Hüseynov, 19 Arkvirtiya, 77 Arkadi Qalperin, 21 Samir Məsimov, 8 Sacı Tunkara, 70 Vaqif Cavadov, 6 Bəxtiyar Sultanı və 11 Frank Madu. Oyunun hakimlər briqadası, oyunun baş hakimi Rauf Çabarov, Donan Ahid Əliyevlə Vüqar Bayramov xətlərdə, Əli Ağarağayev FIFA refresi, 4-cü hakim kimi kömək edir. Oyunun affa nümayəndəsi Rauf Əmirov, Qax rayonunu təmsil edir. Oyunun hakim inspektoru isə Füzuli Nəcəfovdur. Qonaq komanda Sumqayıt, qapıda Fərhad Vəliyev nömrə 1, Rail Məlikov nömrə 2, Vurğun Hüseynov kapitan nömrə 3, Nicat Muxtarov nömrə 8, Amil Yunanov nömrə 9, Məhəmməd Qurbanov nömrə 10, Bəxtiyar Həsənalzadə nömrə 14, Azər Salahlı nömrə 19, Fərhad Qızstarov nömrə 20, Mirabdullah Abbasov nömrə 22 və Ehtiram Şahverdiyev nömrə 77. Bu baxımdan demək olar, məşhur filmimizin adını xatırlamaqla. Maç başladı. 25-ci turun son qarşılaşması oyuna başlayan tərəf Azal olur və Nuqzar Kvirtiya Ruslan Əmircanov məsələn Azalın heyətində çıxış edirdi. Azalın uğurlu sayıla biləcək heyətində yer alıb. Bu arada daha bir cərbə Amil Yunanovdan oynadı. Məhəmməd Qurbanovdan ötürmə dəqiq alındı. Ehtiram Şəhverdiyev, Ehtiram Şəhverdiyev cərbə meydançasından dəvəndə uzaqdan qapıya zərbə. Çox yaxşı zərbə idi. Hücumun davamı gələcək. Təkrar zərbə olacaqmı? Uzaq küncə dəqiq zərbə vurmuşdu. Qüvvətli zərbə idi. Agil Məmmədov bu zərbəni dəf edərək öz ustalığını göstərdi. Sabir Məsimov indi Azalın əks hücumu təhlükəli ola bilər. Sabir Məsimov öz irəliyir. Sabir Məsimov uzaqdan sol ayaq ilə zərbə. Qapıçı Fərhad Vəliyev bu zərbəni tutmağı bacardı. Həmçinin onu saxlamaq istəyərkən Mirabdullah Abbasov mərkəz xətti keçdiyi oyunu üzərinə götürür Mirabdullah. Sağ cinatdan hücuma qoşulan var. Bu Amil Yunanovdur. Amil Yunanov topu qəbul elədi. Amil Yunanov zərbəsi Amilin və hesab açılır. Göstərə Amil Yunanov gol vurdu. Amil Yunanov Sumqayıtı hesabda önə çıxarır. Bu maçda hesabı açan futbolçu ilk cəhddə sanki ayağı büdürədi, yıxıldı. Bəlkə təmas da var idi. Məncə təmas da var idi Emin Cəfər Quliyevlə mübarizədə, amma Amil Yunanov yerə yıxılmayıb hücumu davam etdirdi sol ayağı ilə. Elə bir zərbə vurdu ki, Agil Məmmədov əlindən, ayağından, başından gələni elədi, amma bu topa çatmadı Agil Məmmədov da. Nuqzar Kvirtiya, Arkadi Qalperin, uzaqdan qapıya zərbə, Fərhad Vəliyev çətinliyi ilə yumruqladı, Azər Salahlı riskə gedmir, topu meydandan kənara vurdu. Diqqəti cəlb edir ki, Azal istər Qarabağla, lider Qarabağla, istər Qəbəllə gol vursa nə edəcəyini düşünmək. Gözəldir. Görmək daha gözəldir. Bu arada Amil Yunanov qapı tirini sirkəliyir. Ötürməyə reaksiya məhz bu cür idi. Bu isə Amil Yunanovun epizodunun təkrarı. Amil Yunanov qapı tirini sirkələdi. Akil Məmmədov da yaxşı gəlmişdi. Yaxşı təşkil olmuşdu Sumqayıt hücumu. Samir Məsimov qarşısında Azər Salahlı. Samir Məsimov ötürməyə edir. Qalperinin zərbəsi top qapının üstündən keçdi. İşarə gəldi, cərimə zərbəsi yerinə yetirəcək. Bütün komanda demək olar ki, canlı səddə düzülüb. Ruslan Əmircanov və hesab bərabərləşir. Ruslan Əmircanov cərimə zərbələrinin ustasına çevrilir sanki. Ruslan Əmircanov hesabı bərabərləşdirir. Məhz buna işarə edir. Qolun təkrarını bir daha izləyək. Canlı səddə deyərək top istiqamətini dəyişdi. Ruslan Əmircanov. Zarafat etməyi bacardığı kimi Samir Məsimov qarşısında iki futbolçu var. Samir Məsimov zirəlləyir. Ötürməsini edir cərimə meydançasına və az qala Azal indi ikinci qolu vuracaqdı. Arkadi Qalperin son anda məhz Azal futbolçusundan meydandan çıxdı. Qapıdan Rahim Əlikovla Rauf Cabbarov arasında ayaqüstü diyalog. Görünür Rahim Əlikov bir qədər əvvəlki epizodda Qalperinin sərt oynadığı epizodda qayda pozuntusuna işarə edirdi. Fərhad bəy, Ruslan Əmircanovun. Arxada, arxada.
Ötürmə cərimə meydançasına Sumqayıt hesabı xeyrinə yenidən dəyişə bilərdi. Amma Aqil Məmmədov əla reaksiya göstərdi. Fantastik save. Nicat Muxtarovun ötürməsi. Məhəmməd Qurbanov çox yaxın məsafədən zərbə indirdi. Amma Aqil Məmmədov bəxt. Hərdən lazım. Kitab idi. Elə deyilmi? Nicat Muxtarov. Amil Yunanova. Amil Yunanovun qarşısında Kamil Hüseynov var. Amil Yunanov ötürməsi cərimə meydançasına və Mir Abdullah Abbasov hesabda yenidən Sumqayıtı önünə keçirir. Mir Abdullah Abbasov özünə məxsus tərzdə bu qolu qeyd etdi. Onun təkrarını bir daha izləyək. Amil Yunanov sol cinahdan ötürmə hərəkətini müdafiəçiyə deyərək top istiqamətini dəyişdi, amma əralda bu istək, bu cəhd Amil Yunanovun ayağına yazılmalıdır. Adına yazılmalıdır. Mir Abdullah Abbasov uzaq küncdən yaxşı açıldı və Endur Süleymanov yenidən Tonkara çevirdi cərimə meydançasına. Uzaqdan zərbə Fərhad Vəliyev yaxşı oynayır. Zərbəni vuran isə Qalperin idi. Əvəz etmələri başa düşdüm. Əliyar Ağayev əli ilə göstərirdi. Bir anlıq maçın sonuna yaxınlaşdıqsa təbii ki bu yada düşür. İkinci zərbəni izləyək. Bu vaxtda danışacağım və hesab az qala bərabərləşəcəkdir. Son anda Fərhad Vəliyev. Bunu bacarmır Tonkara. Uzaq küncə Rəşad Abdullayev çevirdi və Madu çox yaxın məsafədən Azərbaycan futboluna bəlkə də Azalın bəxş etdiyi bir qədər əvvəlki epizodun təkrarı. Yaxın məsafədən başla zərbə. Fərhad Vəliyev sanki dizi ilə topu son anda çıxarmağı bacardı. Rəşad Abdullayev çevirir. Bu isə Madudan öncə müdafiəçinin meydandan çıxardığı top. Vaxt fiti tələb edirlər. Rauf Cabbarov cərimə zərbəsi təyin etdi. Son şanslar Azalda. Sumqayıt indi əks hücuma çıxa bilər. Və bitdi. Rauf Cabbarov final fitini səsləndirdi. Sumqayıt Azalla çətin keçən səfər görüşündə 2-1 hesablı qələbə qazandı.